Salam, kanal 13-ün efirində mən Lamiyə Şerpanovanın təqdimatında günün əsas xəbərlər buraxılışına baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Azərbaycan ordusu daha bir neçə kəndi erməni tapdağından azad edib. Bu barədə dövlət başçısı özünün rəsmi Twitter hesabında yazıb. Müzəffər Azərbaycan ordusu Cəbrayıl rayonunun Xudaverdili, Qurbantəpə, Şahvələdli, Xubiyarlı, Zənginan rayonunun Aladin, Vecinəli, Qubadlı rayonunun Kavdadıq, Məmər, Mollalı kəndlərini işğaldan azad edib. Eşq olsun Azərbaycan ordusuna. Qarabağ Azərbaycandır, deyə İlham Əliyev qeyd edib. Yeri gəlmişkən Müdafiə Nazirliyi açıqlaması ilə daha bir erməni saxtakarlığını ifşa edib. Ermənistan mətbuatı güya Azərbaycan ordusuna məxsus döyüş sursatı ambarının məhv edilməsi ilə bağlı növbəti yalan məlumat yayıb. Ancaq düşmən həmin ambarın yaxın məsafədən çəkilmiş video görüntüsünü məlumata əlavə etməklə öz saxtakarlığını bir daha ifşa edib. Açıqlamada bildirilir ki, həqiqətdə isə oktyabrın 29-da gecə saatlarında Ermənistan silahlı qüvvələrinin işğal edilmiş ərazilərimizdəki yeni inşa edilmiş raket artilleriya silahları ambarı bölmələrimiz tərəfindən məhv edilib. İkinci Qarabağ müharibəsinin ilk qadın şəhidi, hərbi tibbi qulluqçusu Arəstə Baxşova ilə bağlı Azərbaycan Dövlət Televiziyasında süjet hazırlanıb. Xaçmaz rayonu Qımılqışlaq kənd sakini hərbi qulluqçu Arəstə xanım yaralı hərbiçilərimizi döyüş meydanından çıxaran zaman həlak olub. İnsali hərbi hissədə hərbi tibbi qulluqçu kimi xidmətə başlayıb və savaşa qatılıb. Süjetdə yaralı hərbiçilərimizi döyüş meydanından çıxararkən şəhid olan Arəstənin ailə üzvləri onunla bağlı xatirələrini bölüşüblər. Məlumata görə qadın şəhidimiz "Mənə bir şey olsa uşaqlarım sənə əmanət" nəsihətini edib. Qeyd edək ki, Arəstə xanımın atası da 1-ci Qarabağ savaşı zamanı şəhid olub. Rusiya prezidenti Vladimir Putin Türkiyənin Qarabağ münaqişəsinin həllində yer ala biləcəyini bəyan edib. O, bu barədə investisiya forumunun plenar icrasında bildirib. Putinin fikrincə, Minsk qrupu və həmsədrlər tərəfindən formalaşdırılmış təkliflər əsasında bu qrupun üzvü olan digər ölkələrin Türkiyə və bəzi Avropa ölkələri daxil olmaqla konsensus və maraqlar balansını tapmaq lazımdır. Putin qeyd edib ki, Azərbaycan bildirir ki, bu 7 rayonun nə etnik münaqişəyə, nə də Ermənistana heç bir aidiyyəti yoxdur. Bunlar əzəli Azərbaycan torpaqlarıdır. Stat. Azərbaycan həmçinin deyir ki, bizim bu torpaqları qaytarmağa və Qarabağ problemini həll etməyə haqqımız var. Başa düşürsünüzmü? Hər kəsin öz həqiqəti var. Burada asan həll yoxdur. Çünki məsələlər çox qarışıqdır. Statın sonu. Rusiya prezidenti Qarabağ münaqişəsinin bu həddə qədər gəlib çatmasında Sovet Sosialist Respublikalar İttifaqı rəhbərliyini insanların təhlükəsini təmin etmək üçün tədbirlər görməməkdə də günahlandırıb. Münaqişə nə ilə başladı? Etnik taqışmalarla. Sovet İttifaqı o zamanki rəhbərliyi ilə insanların təhlükəsini təmin etmək üçün heç bir həqiqi tədbir görmədi. Nəticədə ermənilər silaha əl atdı. Bu isə Dağlıq Qarabağın və Azərbaycanın daha 7 rayonunun Ermənistanın nəzarətinə keçməsinə gətirib çıxardı, deyə Putin qeyd edib. Putin hər kəsin öz həqiqəti olduğunu da əlavə edib. Stat, burada sadə həll yoxdur. Çünki düyün çox mürəkkəb bağlanıb. Bizim mövqeyimiz tamamilə aydındır. Ermənistanla da qarşılıqlı əlaqəli şəkildə Dağlıq Qarabağın təhlükəsizliyinin təmin olunması üçün müəyyən rejim tətbiq olunması şərti ilə əvvəl 5, sonra 2 rayonun Azərbaycana qaytarılmasının mümkünlüyünü deyirik. Statın sonu. Təhsil naziri Emin Əmrullayev təhsil sisteminin keçiriləcəyi rejimlə bağlı yeni açıqlama verib. O, söyləyib ki, son 2 həftədə bütün təhsil müəssisələrində tətil elan edilib. Bu, ən optimal qərar idi. Nazir deyib ki, sentyabrın 27-sindən etibarən erməni təcavüzünə qarşı müharibə başlayandan ölkəmiz 20-yə yaxın bölgədə tədrisi dayandırıb. Stat. Son 2 həftədə aqressiyanın həm məktəblərə, həm mülki əhaliyə qarşı tətbiq edildiyini görürük. Hazırda Azərbaycan terrorçu dövlətlə mübarizə aparır. Son bir ayda bu təcavüz nəticəsində 9 şagirdimiz dünyasını dəyişib. Eyni zamanda 50-yə yaxın məktəb yararsız vəziyyətə düşüb. Statın sonu. Emin Əmrullayevin sözlərinə görə distan təhsil ilin sonuna qədər davam edə bilər. Qeyd edək ki, ötən gün qəbul edilən qərara əsasən, xüsusi karantin rejimi dövründə ölkəmizdə fəaliyyət göstərən bütün təhsil müəssisələrində 2020-ci il 2 noyabr tarixində tədris və təlim-tərbiyə prosesi distant, yəni məsafədən olacaq. Azərbaycan Respublikasının Müdafiə Nazirliyi və Daxili İşlər Nazirliyi işğaldan azad edilmiş ərazilərdə giriş-çıxışın xüsusi rejimini tətbiq edəcəklər. Bu barədə dövlət başçısı İlham Əliyevin Azərbaycanın işğaldan azad edilmiş ərazilərində müvəqqəti xüsusi idarə etmənin təşkili haqqında fərmanında qeyd edilir.
Dünyanın daha bir tanınmış təşkilatından erməni vandalizmi ilə bağlı daha bir açıqlama gəlib. Bu dəfə Human Rights Watch Ermənistanın Azərbaycanın Bərdə şəhərinə istifadəsi qadağan edilmiş kasetli raketlərlə zərbələr endirdiyini təsdiqləyib. Təşkilat bu barədə açıqlama yayıb. Qeyd edək ki, Amnesty International təşkilatı da Ermənistanın Azərbaycanın din sakinlərinə qarşı kasetli raketlərdən istifadə etdiyini təsdiqləmişdi. Amerika Birleşmiş Ştatları Prezidenti Donald Trump özünü siyasetçi hesab etmir. Belə bir bəyanatı ABŞ lideri özünün Twitter səhifəsində yazıb. Stat, əgər mən Washingtondakı tipik siyasetçilər kimi danışmıramsa, bu mənim siyasetçi olmadığım üçün belədir. Mən heç də həmişə Washington tərəfindən müəyyənləşdirilmiş qaydalarla oturub durmuramsa, bu ona görədir ki, məni sizin üçün başqalarından daha güclü şəkildə mübarizə aparmağa seçiblər. Statın sonu. Rusiya sülhməramlılarının Dağlıq Qarabağda yerləşdirilməsi bu münaqişənin optimal həlli ola bilər. Bu barədə Ermənistanın baş naziri Nikol Paşinyan The Daily Telegraph qəzetinə müsahibəsində deyib. Stat, mən Rusiya sülhməramlılarının yerləşdirilməsinin tərəfdarıyam. Ancaq problem ondadır ki, münaqişə zonasında Rusiya Federasiyasından sülhməramlı qüvvələrinin yerləşdirilməsini bütün münaqişə tərəfləri təsdiqləməlidir. Statın sonu. Tanınmış jurnalist Şəmşad Ağanın əmsi nəvəsi bugün şəhidlik zirvəsinə yüksəldi. Bu barədə o öz Facebook səhifəsində yazıb. Stat, Zabil əmim nəvəsi idi. İllər öncə orta məktəbdə şagirdim olub. Zabil ağıllı, savadlı olmaqla yanaşı vətənpərvər gənc idi. Gözlərində dağların saflığı vardı. Orduya da könüllü yazılmışdı. Yalnız orduya çağırılanda evdə bilməmişdilər. 20 gündən artıq idi ki, əlaqəmiz itmişdi. Bugün şəhid xəbəri gəldi. Hə, nə qədər ağır olsa da şəhid oldu. Şəhid oldu ki, Azərbaycan yaşasın, vətən sağ olsun. Ermənistanın Müdafiə Nazirliyinin sözçüsü Arsrun Ovanisyanın hazırlıq keçən qadınlardan ibarət ilk batalyonu təlimlərini yekunlaşdırmaq üzrə olduğunu bildirib. Bu barədə o öz Facebook səhifəsində paylaşım edib. 18-40 yaş arasında qadınların toplandığı hərbi birləşmə 2 həftəlik təlimlərdən sonra döyüş bölgəsinə göndəriləcək. Qadınlardan ibarət batalyonun ilk bölüyü yaxın günlərdə Azərbaycan ordusu ilə döyüşmək üçün Qarabağa gələcək deyə o öz paylaşımında qeyd edib. Türkiyədə 6.6 bal gücündə zəlzələ baş verib. Güclü zəlzələnin təkanları İstanbul və İzmir şəhərlərində hiss edilib. Yeraltı təkanların epitsentrinin İzmir vilayətinin Səfirhisar ilçəsində qeyd alındığı deyilir. Türkiyənin Daxili İşlər Naziri Süleyman Soylu İzmirin Bornova və Bayraqlı rayonlarında zəlzələ nəticəsində 6 binanın çökdüyünü bildirib. Zəlzələnin İzmirlə yanaşı Aydın, Muğla, Manisa, Dənizli, Çanaqqala, Bursa, İstanbul, Uşaq, Kütahya, Yalova, Tekirdağ və Ədirnədə hiss edildiyi deyilir. Xəstəxanalar, xilas etmə, polis və tibbi yardım qrupları hazır vəziyyətə gətirilib. Dağıntılar və xəsarət alanlar barəsində dəqiq məlumat yoxdur. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.